ispatı olan routing protokollarından biri de IIGRP'di. IIGRP'de üstür tablet, yani table mevcut olur. Topology, neighbor, topology, bundan alava bir de routing. Neighbor, ona komşu olan routerların, yani networklerin özünde eksilettirir. Topology, diğer, yani bütün topologiyanı eksilettirir. Routing ise routingin, yani best pass'in seçilmesini özündə göstərir. Bu da metrik vasitəsilə mümkün olur. Ən yaxşı, ən aşağı metrik olan yol seçilir. Seçilən yol successor sayılır. Bundan əlavə, əgər bu successor fail olarsa, feasible successor bundan əlavə olur. Successor routing table-də olur, həm də topologiyədə. Feasible successor isə topology table-də olur. Bir successor route ola bilər. Ancaq variance komandası verməklə biz birdən artıq successor route yarada bilərik. Bir də feasible route, feasible distance, bir də reported distance var. Feasible distance router'ın özünün hesabladığı area olan routing hesabladığı metriksdir. Ancaq reported distance başqa qonşu neighbor'ların ona hesablayıb, ona göndərdiyi distance. Hal-hazırda biz London ofisinə qoşulu hər hansı bir laptopdan Bakı ofisinə ping atmaq istəyirik. Ping getmədi. İndi biz IIC burada nastroyk eləməklə göstərəcəyik ki, ping gedir. Əvvəlcə Bakı ofisindəki routerimizə giririk. İndi isə networklarımızı yazırıq. Hansı IP'lərdir bu yazdıqlarımız? Bu network'ümüz ISP'ye tərəf qoşulmuş interfeysin olduğu network'dür. Bu isə Bakı ofisimizə qoşulmuş laptopun olduğu network-dür. Daha sonra ISP-mizdə biz konfigurasiya edirik. Burada da birinci network'ümüz Bakı ofisinin, ikinci network'ümüz isə London ofisinin olduğu network'dür. Biz hal-hazırda laptopdan, Bakı ofisimizə qoşulmuş laptopdan London ofisimizdəki laptopa ping atmaqla
düzgün protokolun düzgün işleyip işlemediğini yoxlaya bilərik. Laptop. Hal-hazırda biz Bakı ofisimizdə olan routerda paketlərin necə hərəkət elədiyinə baxmaq istəyirik. Bunun üçün debug komandası vasitəsilə əvvəlcə gördük ki, hello paketləri gedir, göndərilir, qəbul olunur.